Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ermənistanın baş naziri Nikol Paşinyanla sabah telefon danışığı aparacaq. Bu barədə o G20 samiti çərçivəsində mətbuata açıqlamasında bildirib. Erdoğan qeyd edib ki, ermənilərin Qarabağda atdığı addımlar qəbul edilməzdi. Stat. Bunu Avropa İttifaqı ölkələri də qəbul etmir. Charles Michel'lər görüşümüz zamanı da onun buna mənfi yanaşdığını gördüm. Sabahki danışığımız zamanı Paşinyana xəbərdarlıq edəcəm. Belə bir seçkinin qəbul edilə bilməyəcəyini nəzərə çatdıracağım. İndiyədək danışıqlar apardığımız dost qərb ölkələri bu seçkiləri qəbul etmir. Statın sonu.